Bu videoda verilmiş tənliyin həllər çoxluğunu tapacağıq. Yəni x-in bu tənliyi ödəyən bütün qiymətlərini tapacağıq. Həmişə olduğu kimi videonu dayandırın və əvvəlcə özünüz tapmağa çalışın. İndi isə gəlin birlikdə baxaq. İlk olaraq gəlin burada sinus x/4-ü tapaq. Bunun üçün bərabərliyin hər iki tərəfindən 11 çıxaq. Onda 8 sinus x/4 = 3 alırıq. Sinusu tapmaq üçün isə hər iki tərəfi 8-ə bölsək, sinus x/4 bərabər olur 8/3-ə. Gəlin görək bu ümumi həldir. Biz bütün həllər çoxluğunu tapa bilərik. Gəlin burada kiçik bir vahid çevrə çəkək. Bu x oxudur. Bu isə y oxudur. Bu da çevrəmiz. Burada teta bucağı verilmişdir. Bu teta dır və sinus teta radiusun çevrəni kəsdiyi y koordinatdan bərabərdir. Həmçinin bilirik ki, buraya istənilən qədər 2 pi əlavə etsək və ya çıxsaq, bütün çevrə boyu hərəkət edib yenə başladığımız yerə qaydırıq və sinus teta yenə eyni olur. Beləliklə sinus teta + 2 pi n bərabərdir sinus tetaya. Bunu biraz ümumiləşdirək. Sinus x/4 bərabərdir 8/3 əvəzinə sinus x/4 + 2 pi n bərabərdir 8/3 yaza bilərik. Burada ən ixtiyari ədəddir. İn -1, məfi -2, 0, 1, 2, 3 məsələ ola bilər. Burada x-ı tapsaq, tənliyin ümumi həllər çoxluğunu tapmış oluruq. Xatırladım ki, burada teta bucağı varsa və sinus teta burdadırsa, onda çevrədə başqa bir nöqtə var ki, onun da sinusu eynidir. Bu nöqtə burada olacaq. Y koordinatı eyni olacaq. Başqa sözlə desək, Pi radyanı da burada olacaq və teta çıxsaq biz eyni bucağı alırıq. Buradakı bucaq pi - tetadır. Bunu istənilən teta üçün edə bilərik. Məsələn, ikinci rübdə də, üçüncü rübdə də, dördüncü rübdə də pi - teta sinus pi - teta elə sinus tetaya bərabər olacaq. Deməli aldıq ki, sinus pi - teta elə sinus tetaya bərabərdir. Gəlin burada başqa bir ifadə yazaq bu tək cisinus x/4 bərabərdir 8/3 deyil. Bunu həmçinin sinus p-x/4, bura da x/4 tetadır. Sinus p-x/4 bərabərdir 8/3 şəklində yaza bilərik. Belə ki, buraya istənilən sayda 2p əlavə edə və ya çıxa bilərik və sinus yenə də 8/3-ə bərabər olacaq. Bunu bu şəkildə yaza bilərik. Sinus p-x/4 + 2p n bərabərdir 8/3-ə. Bunları həll etsək, bunların birləşməsi bizə həllər çoxluğunu verəcək. Gəlin həll edək. Hər iki tərəfin tərsinini tapaq. x/4 + 2πn = sin(-1/83). Hər iki tərəfdən 2πn çıxaq. x/4 = sin(-1/83) - 2πn alırıq. Burada n ixtiyari bir ədəd olduğu üçün burada 2πn-in qarısındakı işarə elə də əhəmiyyətli deyil. Bu müsbət də ola bilər. İndi isə hər iki tərəfi 4-ə vuraq x = 4 * sin^(-1) (8/3) - 8p alırıq. Həmçinin bu bərabərlikdə də hər iki tərəfin tərsinini tapaq. p - x/4 + 2p = sin^(-1) (8/3) alırıq. Hər iki tərəfdən p və 2p çıxa bilərik. Beləliklə -x/4 = sin^(-1) (8/3) - p - 2p alırıq. Hər iki tərəfi -4-ə vuraq x = -4 * sin( -1.83) + 4π/8π alırıq. Bu ikisinin birləşməsi isə bizə verilmiş tənliyin həllər çoxluğunu verir.